Yasamal rayonunda İnşaatçılar metrosuna piyada 5 dəqiqəlik məsafədə təcili olaraq 4 otaqlı mənzil satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Videomuzu sonadək izləyin ki, sonda qiyməti də deyəcəyəm. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda Şərifzadə küçəsinə və İnşaatçılar metrosuna piyada 5 dəqiqəlik məsafədə 5 mərtəbəli Leningrad layihəli binanın 2-ci mərtəbəsində yerləşən ümumi sahəsi 100 kvadrat olan qanuni 4 otaqlı mənzildir ki, 3 otağa düzəlibdir, təcili olaraq satışa çıxarılıbdır, qazı, suyu, işığı daimidir. Yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər bu ərazidən keçən bütün avtobus xətlərinin dayanacağına və əvvəldə də bildirdiyim kimi İnşaatçılar metrosuna piyada 5 dəqiqəlik məsafədə yerləşir. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib, özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda. Şərifzadə küçəsinə və İnşaatçılar metrosuna piyada 5 dəqiqəlik məsafədə 5 mərtəbəli Leningrad layihəli binanın 2-ci mərtəbəsində ümumi sahəsi 100 kvadrat olan 4 otaqlı mənzildir ki, 3 otağa düzəlibdir, təmirlidir, təcili olaraq satışa çıxarılıbdır, sənədi kupçadır, qiyməti 235 min manatdır. Real alıcı olduğu təqdirdə ev sahibi tərəfindən də endirim olunacaq. Binanın qazı, suyu, işığı daimidir. Yerləşdiyi ərazi İnşaatçılar metrosuna və Şərifzadə küçəsindən keçən bütün avtobus xətlərinin dayanacağına çox yaxın bir ərazidə yerləşir. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.